Real-TV-nin Türkiyə bürosundan Natiq Nailoğlu ən son dəqiqə xəbəri ilə canlı yayımdadır. Belə ki, bir neçə dəqiqə bundan öncə Qaradəniz sahillərində, yəni Türkiyənin Qaradəniz sahillərində bir gəminin batması barədə məlumat var idi, xəbər yayıldı və bu gəminin Rusiya bayrağı altında üzdüyü bildirilmişdi. Sonradan bir açıqlama gəldi Bartın limanından ki, gəmi Palau bayrağı altında üzürmüş və Gürcüstandan Bolqarstana yük daşıdığı məlum olub. Bartın sahillərində, yəni Qaradənizin Bartın sahilində bu yük gəmisinin batdığı müəyyən edilib ki, həmin batan yük gəmisinin içərisində də 15 nəfərin olduğu deyilirdi və ən son məlumat ondan ibarətdir ki, bu batan gəminin 15 nəfərlik heyətindən 5 nəfərin qurtarıldığı bildirilir. 2 nəfərin isə meydi sudan çıxarılıb, digər heyət üzvlərinin axtarışları davam etdirilir. Bundan başqa məlumatda o da bildirilir ki, ümumilikdə hazırda Türkiyə ərazisində qeyri-sabit hava şəraiti müşahidə edilir. Hazırda da olduğum İstanbulda şiddətli qar yağışı var idi bir neçə dəqiqə bundan öncəyə qədər Qaradəniz sahillərində və ümumiyyətlə dediyim kimi Türkiyənin müxtəlif ərazilərində hazırda qeyri-sabit hava şəraiti müşahidə edildiyindən dənizdə, yəni sahildə axtarış xilas etmə işlərinə aparmaq da mümkün deyil. Bundan başqa Türkiyənin Müdafiə Nazirliyi açıqlama verib ki, bu gəminin batan heyətinin xilas edilməsi üçün Dəniz Qüvvələri Komandanlığı da artıq öz şəxsi heyətini səfərbər eləyib. Sahildən 200 metr aralıda bu gəminin, yəni yük gəmisinin batdığı müəyyən edilib. Öncə edilən açıqlamada keçilən son dəqiqə xəbərində bildirilirdi ki, həmin bu gəmi Rusiya bayrağı altında hərəkət edirmiş, lakin sonradan Bartın limanından açıqlama edildi ki, Rusiya bayrağı ilə deyil, Palau bayrağı altında hərəkət edirmiş və az öncə dediyim kimi Gürcüstandan Bolqarstana yük daşıdığı məlum olub və Ukrayna vətəndaşlarının olduğu bildirilir. Hələ ki, gəminin heyəti ilə bağlı tam açıqlama yoxdur, lakin onlar arasında, yəni gəmi heyət arasında Ukrayna vətəndaşlarının olduğu qeyd edilib. Elə son dəqiqə bir açıqlama gəldi ki, gəmi heyəti 13 nəfərdən ibarət olub. Az öncə qeyd etdiyim kimi 5 nəfər xilas edilib, 2 nəfərin isə meydi sudan çıxarılıb. Real TV olaraq ən son dəqiqə xəbəri ilə birbaşa yayımdaydıq.